Ötən gecə Zərdabda ağır yol qəzası baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupunun məlumatına görə hadisə saat 23 radələrində Kürdəmir Zərdab yolunda baş verib. Ağcabədi rayon sakini Niyaməddin Quliyev idarə etdiyi VCV U75 Plus markalı avtomobillə hərəkətdə olan zaman idarə etməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq aşıb. Qəza zamanı nəqliyyat vasitəsində olan 2 nəfər hadisə yerində dünyasını dəyişib. Sürücü və digər 6 nəfər sərnişin isə müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Faktla bağlı Zərdab rayon polis şöbəsində araşdırmalar aparılır. Əldə etdiyimiz məlumata görə qəzaya düşən avtomobildəki 9 nəfər bir ailənin üzvü və yaxın qohumları olub. Hadisə nəticəsində ölənlərdən biri sürücü Niyaməddin Quliyevin 13 yaşlı qızı, digəri isə yaxın qohumu olan 4 yaşlı qızıdır. Hadisə nəticəsində ağır xəsarətlər alan sürücü Niyaməddin Quliyevin digər qızı isə səhər saatlarında xəstəxanada dünyasını dəyişib.